Paytaxt Bakıya dünyanın diqqəti məhz Formula 1-ə görə bu günlər yönəlib. Amma düşmən ölkə Ermənistanın paytaxtı Yerevana isə bu ölkənin belə deyək, batdığı, düçar olduğu böhrana görə. Bəli, Yerevan hələ də siyasi böhrandan qurtula bilmir. Düşmən ölkədə nələr baş verir? Gəlin təhlili izləyək. aprel Qafqazda bir siyasi hakimiyyətin, hərbi xuntanın sonu. Ermənistanda aprelin 13-də başlayan inqilabla nəticələnən hadisələrin təhlili göstərir ki, sosial-iqtisadi fəlakət və siyasi böhran Sarkisyan rejimini sonlandıran ana səbəblərdən ikisi oldu. Əslində bu ölkədə məxməri deyə adlandırılan inqilabın ilk qığılcımları Ermənistanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ilə anlaşmanı imzalaması və 2016-cı ilin aprelində cəbhədə yaşanan itkilər və uğursuzluqlarla başladı. Sarkisyan rejimi özünü bununla həm beynəlxalq müstəvidə, həm də ictimai kütlələr qarşısında xeyli nüfuzdan salmış oldu. Sarkisyanın sonunun başlanğıcı isə bir müddət öncə öz dili ilə növbəti dəfə vəzifəyə gəlməyəcəyini səsləndirib, sonradan baş nazir postu ilə iqtidarda əyləşməsi oldu. Hazırda İrəvan küçələri Paşinyanın dili ilə desək, Ermənistan tarixinin ən böyük yürüşünə səhnə olmaqdadır. Hadisələrin ana aktyoru, ixtisasla jurnalist olan Nikol Paşinyan kütləvi etirazları başladaraq bu dəfə Ermənistanla bağlı məqaləsini qəzetlərdə deyil, meydanlarda yazmağa başladı. Simbolik desək, Sarkisyanın son hakimiyyət manevrasına girişi çıxışla nəticələndirildi. Yer ki, yəni çıxışı nəzərdə tuturam. Sarkisyana qarşı sərt üsyanları başladan Vətəndaş Müqabiləsi Partiyasının sədri Nikol Paşinyan çıxışlarında ölkəsinin iqtidarının Moskvanın deyil, xalqın iradəsi ilə demokratik üsullarla seçilməsini dilə gətirirdi. Hadisələri daha yaxşı anlamaq üçün inqilabın yaxınlaşan ayaq səsləri kimi Nikol Paşinyanın bu fikirlərini qeyd etmək yerinə düşür. Ermənistanın işğalçılıq siyasəti hər ötən gün erməni ailələr üçün faciəyə çevrilir. Ermənistan gəncləri ya da öz MİB intihar edir, ya da öz hərbiçi yoldaşlarının gülləsinə düşərlər. Bu faktlar əksər hallarda Sarkisyan hakimiyyət tərəfindən gizlədilir. İslahatların labid olduğu bir dönəmdə Sarkisyan isə illərdən yığılıb qalan etiraz enerjisini, ziddiyyətlərin çözümünü, dəyişikliklər və sosial güzəşlərlə yumşaltmaqda deyil, tam əksinə düşündü. Öz hakimiyyət müddətini uzatmaq və ölkə büdcəsindən yox etdiyi pulların miqdarını artırmaq. Sarkisyanın dövlət büdcəsini əritməsinə dəlillərdən biri kimi, keçmiş prezidentliyi dövründə ölkəsinin dövlət büdcəsinin 2,7 milyard ABŞ dolları olduğu halda, xarici dövlət borcunun 4,5 milyard ABŞ dollarına yüksəlməsidir. 168.am saytının keçirdiyi ekspert sorğusuna əsasən Ermənistanın eks-prezidentləri Robert Köçəryan və Serj Sarkisyan ölkənin ən zəngin adamlarıdır. Sorğuya əsasən təkcə Serj Sarkisyanın validatı 10 milyard ABŞ dolları təşkil edir ki, bu da ölkənin dövlət büdcəsindən 3,2 dəfə çoxdur. Sarkisyanın prezidenti illərində ölkəsində iqtisadi artım 2%-dən çox azalıb, işsizlik 35%-ə yüksəlib. Üstəlik, təhsil sektoru, ali və orta təhsil müəssisələri bağlanmaqla çöküntülü böhrana qədəm qoyub. Bu bilgilər fonunda Ermənistanda istefa ilə yekunlaşan inqilab bir sıra qayğılar da gündəmə gətirəcək. İqtisadiyyatı, qaz ehtiyacı və hərb sənayesi əsasən Rusiyadan asılı olan Ermənistanın Moskva ilə münasibətləri hansı istiqamətə yönələcək? Blokadada yaşayan, irimiqyaslı layihələrdən kənarda buraxılan, Türkiyə və Azərbaycanla diplomatik əlaqələri böhran vəziyyətində qalmağa davam edən İrəvanı hansı gələcək gözləyir? O Azərbaycana ki, İrəvan hərarətli etirazlarla çalxalandığı bir vaxtda rəsmi Bakı dünya miqyaslı Formula 1 yarışlarına ev sahibliyi edəcək. Ermənistan öz içərisindəki böhranlara qapandığı bir dönəmdə Azərbaycan dünyaya açılmaqda davam edir. Bir həqiqət var ki, erməni xalqı onu 10 ildir ki əzib buxovunda saxlayan mafiyoz cinayətkar rejimindən və klanından canını qurtarmış oldu. Ölkə parlamentar sistemlə idarə ediləcək. Sarkisyan təzyiqlərə dözə bilmədi. Sarkisyan o şəxsdir ki, qürrələnərək əslində törətdiyi qətliamları bu açıqlaması ilə təsdiq edib. Xocalıya qədər azərbaycanlılar bizimlə sadəcə zarafat etdiklərini düşünürdülər. Azərbaycanlılar elə bilirdilər ki, ermənilər dinc əhaliyə əl qaldıra bilməyən insanlardır. Bu düşüncələri dəyişmək lazım idi. Belə də oldu. Beləliklə, tarix daha bir cinayətkara öz yerini göstərərək ədaləti bərpa etmiş oldu. O ədaləti ki, illərdir qondarma iddialarla parlamentlərdən keçərək erməni ədasına alət olmuşdu.